Ahalçasında Azərbaycan güləşçisi Şərif Şərif oğlanı gəlir. The winner of men is Şərif Şərif representing Azərbaycan. Ahalçasına dəvət edilir, çəkisi 125 kilograma dəyər olan güləşçilər qırmızı geyimdə Jilveyindin Çin Xalq Respublikası. Göy geyimdə Cəmaləddin Məhəmmədov Azərbaycan. Я думал, что он атаковал ноги, а он поднял, он его вырвал, да. На видео же видно. Çəkisi 57 kilograma dəyər olan güləşçilər.